Hər vaxtınız xeyir. Azərbaycanda iqtisadi inkişafa təkan verəcək, töhfə verəcək sahələrdən biri də turizm sahəsidir. Ümumilikdə son illərdə ölkəmizdə keçirilən iri miqyaslı beynəlxalq tədbirlər xarici qonaqların, turistlərin Azərbaycanımıza diqqətini artırır. Elə Şuşada bu son günlərdə keçirilən Böyük Avrasiya geosiyasətinin formalaşması keçmişdən bugünə və gələcəyə mövzusunda 4-cü beynəlxalq konfrans da məhz bu qəbildəndir. Qarabağ iqtisadi zonasına bu bugün beynəlxalq aləmin diqqətini artırmaq əsas və vacib məqamlardan biridir. Bu iqtisadi zona ümumiyyətlə burada turizmin inkişafı üçün çox böyük bir potensiala malikdir. Turizm müxtəlif istiqamətlərini burada canlandırıb inkişaf etdirmək olar və bu da təbii ki bizim öz üzərimizə düşür. Studiyamızın qonaqlarını sizə təqdim etmək istəyərdim. Çıxışa doğrunu bugünkü qonaqlarım Elgün Cavadov, Dövlət Turizm Agentliyinin şöbə müdiri, Müzəffər Ağakərimov, Azərbaycan Turizm Agentlikləri Assosiasiyası Siyasiyasının sədrinin müşaviri, Əfsələtin Ağalarov, Gəncliyin Sosial-İqtisadi İnkişafına Yardım İctimai Birliyinin sədri, Azxəbər.com saytının baş direktoru və Sosial və İnnovativ İnkişaf İctimai Birliyinin sədri Talih Mansurovdur. Mən söhbəti sizinlə başlamaq istəyərdim, Elgün müəllim. Təbii ki, hazırda Qarabağda çox böyük bir işlər görülür. 30 il ərzində bax, burada baş verən, işğal altında olan torpaqlarımız həm ekoloji terora məruz qaldılar, həm burada bizim tarixi mədəni abidələrimiz məhv edildi. Amma hazırda çox böyük işlər görülür, quruculuq işləri görülür, bərpa işləri görülür və təbii ki, Qarabağda turizmin inkişafı kimi Dövlət Turizm Agentliyinin çox böyük bir strateji planı da hazırlanır. İstərdim bir bax bu məqama mütləq toxunaq. Nələri görürsünüz? Nələrə inanırsınız? Hansı tədbirləri bununla bağlı həyata keçirməyi planlaşdırırsınız? Buyurun. Sizin işləyir, çalışır, mikrofonunuz çalışır. Ümumiyyətlə bildirmək istəyərdim ki, Dövlət Turizm Agentliyi deməli ilk günlərdən etibarən işğaldan azad olunmuş ərazilərdə öz ekspertləri və mütəxəssisləri ilə deməli, ərazilərdə fəaliyyət göstərməyə başlamışdır. İlk olaraq bizim əsas hədəfimiz Qarabağ İqtisadi Rayonu və Şərqi Zəngəzur İqtisadi Rayonunda ayrı-ayrılıqda və ümumilikdə götürdükdə bütün bir bölgənin turizm potensialını və resurslarını qiymətləndirmək olmuşdur. Çünki bilirsiniz ki, 30 il ərzində bu ərazilərdə konkret olaraq resurslar həm dağıdılmış, həm də eyni zamanda bizdə kifayət qədər məlumat olmamışdır ki, burada hansı resurslar gələcəkdə turizm üçün istifadə oluna bilər. Aparılmış bir neçə aylıq belə deyim, tədqiqatlar nəticəsində məlumatlar bazası formalaşdırılmış və onun üzərindən konkret olaraq, ilkin olaraq konseptual sənədlə işlənməyə hazırlanmışdır. Əlbəttə ki, ilk istiqamət zəfər yolu üzərindən aparılan resursların qiymətləndirməsi olmuşdur. Daha sonra da hər bir rayon üzrə ayrı-ayrılıqda səfərlər həyata keçirilmiş, yerində sahəvi tədqiqatlar aparılmışdır. Və yəni ilkin olaraq bildirmək istəyirəm ki, bizim Dövlət Turizm Agentliyinin Qarabağda növbəti 2026-cı ilə qədər aparacağı işlərin çərçivəsi, strateji çərçivəsi deməli, böyük qayıdışa dair birinci dövlət proqramı çərçivəsində öz əksini tapıb. Burada həm resursların qiymətləndirilməsi, hər bir rayon üçün ayrıca turizm inkişaf konsepsiyalarının hazırlanması, daha sonra turizm və rekreasiya zonalarının hazırlanması və marketing və kommunikasiya işlərinin həyata keçirilməsi, eyni zamanda sənayinin burada gücləndirilməsi və sənayi üçün ayrıca bir təlimlərin həyata keçirilməsi nəzərdə tutulub. Yəni, bu adını sadaladığım istiqamətlər ümumi bizim strateji işimizin əsasını təşkil edir, bünövrəsini təşkil edir. Gələcəkdə bütün 26-cı ilə qədər olan işlərimiz bunları əhatə edir, amma eyni zamanda hər bir rayonun inkişaf konsepsiyası hazırlanarkən onu deməli 2040-cı ilə qədər olan bir dövrü əhatə edir ki. Məsələn, biz sizinlə ümumiyyətlə hansı istiqamətlər inkişaf etdiriləcəyi, hansı bölgədə nələrə diqqət yetiriləcəyi buna mütləq toxunacaq. Müzəffər müəllim, əslində elə işğaldan əvvəl də, elə Sovetlər hələ dönəmində, misal üçün Kəlbəcərin İsti Su qəsəbəsində ümumi ittifaq əhəmiyyətli iki böyük sanatoriya fəaliyyət göstərdi və bütün Sovetlər ittifaqından bura bir 50 minə yaxın insanlar həm sağlamlığı üçün, həm istirahəti üçün üst tuturdular. Və yenidən biz artıq işğaldan sonra, bax Elgün müəllim də o
strateji plandan bəhs etdi. İstəyərdim sizin bir peşəkar kimi bir nöqteyi nəzərinizi öyrənək, mövqeyinizi öyrənək. Nələr etmək olar bax bu bölgələrdə? Bununla burada misal üçün inkişaf edəcək turizm və bu istiqamət ümumilikdə Azərbaycan iqtisadiyyatına çox böyük bir gəlir gətirə bilər. Eyni zamanda digər istiqamətlərdə inkişaf etdirəcək onu digər qonaqlarımızla mən mütləq o məqamlara toxunacağam. İstəyərdim sizin də mövqeyinizi öyrənək. İlk növbədə demək istərdim ki, təkcə Kəlbəcər deyil, yadınıza salmaq istəyirəm ki, Şuşada ümumüttifaq səviyyəli sanatoriyada fəaliyyət göstərirdi. Şuşa və Laçın yolunda turş su, necə ki, Kəlbəcərdə isti su olduğu kimi müalicə əhəmiyyətli məkanlardır. İlk növbədə dediyimiz Qarabağ və Şərqi Zəngəzur bölgəsində sağlamlıq turizmini, kənd yaşıl turizmini, tarixi mədəni turizmini və digər turizm növlərini inkişaf etdirmək üçün gözəl və münbit şərait var. Bunu həyata keçirmək üçün Azərbaycan Dövlət Turizm Agentliyi, eyni zamanda Turizm Agentliyi Assosiasiyası yeni proqramlar, marşrutlar da tərtib edir. Gələcəkdə Azərbaycana gələn xarici turistlər, yəni gəlmə turizminə bu bölgələri də biz göstərə bilərik. Eyni zamanda daxili turizmin inkişafı üçün böyük potensiala malikdir. Əgər Qarabağdan əvvəl Azərbaycan ümumiyyətlə bütün Qafqazda turizm üzrə böyük potensiala malik idisə, indi ondan da qat-qat artıq potensiala malik olmaqla ölkəyə, dövlət büdcəsinə çoxlu gəlir gətirə bilər. Yəni, bu nə demək istəyirəm? Azərbaycan dövləti infrastruktur yaradır. Gözəl infrastruktur, yollar, su, enerji təminatı olmadan təbii ki, turizmi inkişaf etdirmək olmaz. Bunları da dövlət yaradır. Bizim də borcumuz budur ki, yeni marşrutlar, yeni ekskursiya proqramları tərtib edib bunu turistlərə təqdim etməkdir. Çox gözəl. Talih, siz Türkiyə Səlcuq Universitetinin turizm və turizm idarəçiliyi üzrə doktorantısınız və bilirik ki, məhz Qarabağda turizmin inkişafı ilə bağlı müəyyən bir araşdırmalarınız və elmi işləriniz var. İstəyərdim bir bu barədə danışaq, sizin bir baxışınızı da öyrənək. Təşəkkür edirəm Ülkər xanım. Bəli, Qarabağ işğaldan azad olunduqdan sonra təbii ki, oranın böyük qayıdış məsələsi ilə bağlı, həm də eyni zamanda oranın Azərbaycan iqtisadiyyatına böyük qazançları sağlaya bilər və biz elm araşdırmalarımızda da qardaş Türkiyədən olan müəllimlərim hər zaman bu məsələyə çox həssas yanaşmışlar və mənim də elmi istiqamətlərimin ən çox bu yöndə olmasına doğru təkan veriblər və biz araşdırmalarımızda ən çox alternativ turizm modelləri ilə bağlı mövzuları araşdırdıq və burada görürük ki, dünyada bir çox tendensiyalar dəyişir və bununla da bağlı turizmə də yeni tendensiyalar gəlir. Bunlara baxdıqda artıq dark turizm, yəni qaranlıq turizmi deyilən bir məfhum ortaya çıxır və buna da insanlar artıq standart turizm formalarından dəyişərək daha əyləncəyə doğru dəyişiklik eləyirlər. Turistlər arasında keçirilən sorğulardan biz onu görürük ki, ən çox turist gəldiyi yerdən əyləncə ilə maraqlı olur, eyni zamanda oranın tarixindən bağlı bir qaranlıq məqamları araşdırmağa meyilli olurlar. Eyni zamanda biz onun şahidi oluruq ki, araşdırmalarımızda turizmin sahəsində müəyyən yeniliklər lazım olur və biz də bu yenilikləri uğrunda çalışırıq və biz burada nəyi görürük? Qarabağın ən çox potensialı olduğu sahələrdən biri qaranlıq turizmdir. Çünki Ağdam şəhəri demək olar ki, bir çox xarici mütəxəssislər də bunları atom bombası atılmış ərazilərə bənzədirlər. Hətta Cənab Prezidentin Ağdam rayonuna səfəri zamanı da həmən onların bir hissəsini saxlanılacağını bildirdi. Bu qaranlıq turizm üçün çox böyük bir potensialdır. Eyni zamanda biz daha müasir dövrün tələblərinə uyğunlaşdıraraq sanal turizm modelini biz gətirə bilərik. Turist bura gəlməmişdən öncə buranı rahat şəkildə görüb gəzə biləcəyi 3D formatda kameralardan çəkilmiş bir formasını əldə eləyə bilər və bu onlarda çox böyük maraq yarada bilər. Təbii, bu gələcəkdə düşünürəm ki, Turizm Agentliyi tərəfindən də bu barədə işlər aparılacaq. Bizim də üzərimizə düşən burada elmi araşdırmalar eləyərək turizm sahəsində daha hansı yeniliklər gətirə bilərik. Çünki turizm elə bir sahədir ki, iqtisadiyyata çox böyük gəlir gətirə bilər. Bunu bir çox dövlətlər istifadə edir. Qardaş Türkiyədən də biz bunun çox şahidi oluruq ki, iqtisadiyyatına çox böyük töhfələr verir. İstər sağlamlıq turizmi baxımından, istər gəzmə, görmə baxımından
çox böyük yenilikler var. Sizin də vurguladığınız kimi bu beynəlxalq yarışlarda da çox böyük potensialı var Azərbaycanın. Çünki idman yarışlarında biz görürük ki, xaricdən gələnlər çoxdur. Yaxın günlərdə keçirilən Formula 1 yarışı bir rekord qeydə alındı oradan gələn tamaşaçı sayı baxımından. Düşünürəm ki, bunun da biz artıq gələcəkdə belə böyük idman yarışlarını Qarabağda keçirə bilərik, Şuşada keçirə bilərik bu yarışları və böyük bir turizm axınını yarada bilərik. Bu, eyni zamanda yalnız turistdən gələn gəlir deyil, eyni zamanda böyük sərmayədarların da ora böyük yatırımların da gətirilməsinə nəticələnə bilər və bu bizim üçün də çox böyük iqtisadi bir təkan ola bilər. Aydındır. Baxın, Əfsələddin, əslində çox maraqlı məqama gəldi. Talih, misal üçün, o dark turizminə toxundu. O, əslində, burada təkcə iqtisadi inkişafdan söhbət getmir. Eyni zamanda beynəlxalq aləmə Qarabağı daha yaxından tanıtmaq kimi bir məqam da var. Çox önəmli bir məqamdır. Misal üçün, dark turizm dedikdə, misal üçün, Ağdamda, yəni işğalın nəticələrini çılpaq şəkildə göstərilməsi. Bu çox önəmlidir. Yəni, 30 il ərzində bizim torpaqlar hansı, belə deyək də, terora məruz qalıblar. Bunu yaxından turistlərə göstərmək deməkdir, beynəlxalq aləmə göstərmək deməkdir. Misal üçün, daha bir nüans da var, belə deyək də, Alban tarixini, Alban mədəni irslərinin təqdim olması, çünki ermənilər uzun illər bax, bu mədəni irsi öz adlarına çıxarıblar və bunları yaratmaqla, misal üçün, belə bir marşrut var, Qafqaz Albaniyası turizm marşrutu. Bu nəzərdə tutulub. Bunda 3 istiqaməti var. Biri Bakı, Şəki, Zaqatala, Gəncə, Qazax və bir qolu da gəlir, çıxır Qarabağa. Qarabağın özündə neçə-neçə Alban kilsəsi var ki, ermənilər onu müasir dövrdə də elə bundan öncə də öz adlarına çıxardılar. Tarixi tanıtım bugün Azərbaycan üçün çox böyük bir önəm kəsb edir. İstəyərdim bir media nümayəndəsi kimi sizin də fikrinizi öyrənək. Üfəq xanım, ümumiyyətlə bu Qarabağ İqtisadi Zonasında atılan hər bir addımda bir informasiya yükü var. Yəni, edilən bütün layihələr, görülən bütün işlərin özünün bir informasiya yükü var. Təbii ki, biz burada əsas mahiyyət olaraq işğal dönəmində ermənilər tərəfindən Qarabağ İqtisadi Zonasına qiymətləndirmə bir konsantik apardığında milyardlarla dollar Azərbaycan büdcəsinə vurduğu ziyandan danışırıq və eyni zamanda Azərbaycanın mədəni irsinə qarşı aparılmış terrordan da bəhs edirik. Ağdam şəhərində, məhz bilirsiniz ki, Ağdam şəhərində xüsusi olaraq da xarici jurnalistlərin, mütəmadi olaraq blogerlərin, mütəmadi olaraq səfərləri təşkil olunur. Bu səfərlərin təşkil olunmasında da məqsəd Ağdamın yenidən qurulacağı dönəmə qədər Ağdamda olan hadisələri dünya ictimaiyyətinin diqqətinə çatdırmaqdır və anlatmaqdır ki, bir xalq digər bir xalqa qarşı necə bir mədəni terror həyata keçirə bilər. Təbii ki, və bunu da biz dilimizlə demirik, bunu xarici blogerlər və jurnalistlərin ifadələridir ki, Ağdam şəhəri Qafqazın Xrosimasıdır və bu da bir mənalı şəkildə ifadə olaraq, daşlaşmış ifadə olaraq artıq tarixə yazılmış bir ifadədir. Məhz düşünürəm ki, bu layihələrin həyata keçirilməsində önəmli addımlar var. Çünki biz artıq Qarabağ vətən müharibəsindən sonra Qarabağda sürətli, Qarabağ İqtisadi Zonasında sürətli yenidən qurma prosesi həyata keçiririk. Bu sürətli yenidən qurma prosesi həyata keçirilən ərəfədə də yenə də bu sülh müqaviləsi prosesi, bilirsiniz ki, bu sərhədlərin demilitarizasiyası, demokrasiyası məsələsi, bunlar hələ ki, həllini tapmayıb. Və beynəlxalq ictimaiyyətdə yaranan suallara aydınlıq gətirmək üçün mütəmadi olaraq ora turist səfərləri, jurnalistlərin, xarici media nümayəndələrinin səfərləri təşkil olunur. Bu baxımdan da məhz turizmin qurulduğu bir ərəfədə həmin o bölgələrdə o dağıntıların da saxlanılmasında əsas mahiyyət dediyimiz kimi bu informasiya mahiyyətidir ki, məhz işğal dönəmində bir xalqın başına gətirilə biləcək, bir xalqın mədəni irsinin necə silinə biləcəyini əyani sübutudur. Digər bir tərəfdən Alban kilsələri ilə bağlı məsələyə toxundunuz. Biz ki, Alban kilsələri ümumiyyətlə Cənubi Qafqazda ən çox belə deyim, tikinti olaraq, tarixi abidələr olaraq saysaq, biz demək olar ki, Cənubi Qafqazda 100-dən artıq Alban kilsəsi var. Xüsusən də Dağlıq Qarabağ İqtisadi Zonasında Kəlbəcər rayonunda xüsusən də 35-ə yaxın Alban kilsəsi var. İndi biz şimal zonamıza da baxdıqda, yəni bunu da təbii ki, bizim mütəxəssislər daha yaxşı bilərlər. Orada yenidən qurma işləri həyata keçirilir, xüsusən də bu Alban kilsələri ilə bağlı. Amma Kəlbəcərdəki və Qarabağdakı digər, Qarabağ İqtisadi Zonasında olan digər Alban kilsələrinə baxdıqda, orada demək olar ki, ermənilər bu kilsələri erməni kilsəsi adı altında təqdim etməyə çalışırlar. Yəni, Alban kilsəsi irsini kənarlaşdırıb, özlərinin kilsəsi olduğunu bildirirlər. Bilirsiniz ki, onların kilsəsi digər kilsələrdən fərqlənir. Və orada Azərbaycana aid, Azərbaycan insanına aid qalıqları tamamilə siliblər. Məhz düşünürəm ki, mən də bu məsələ ilə bağlı araşdırma apardım və gördüm ki, həqiqətən də bu marş
marşrut xəttinin də formalaşdırılmasının əsas mahiyyət ermənilərin bugünə qədər son 30 ildə işğal dönəmi zamanını silməyə çalışdığı, Alban kilsələri üzərində silməyə çalışdığı o tarixi kimliyi turistlərə və bura səfər eləyəcək yerli və xarici turistlərə göstərmək və yenə də informasiya mahiyyəti daşıyır. Çünki gələcəkdə də bu kilsələrdə belə deyim, restorasiya işləri həyata keçirildiyi zaman, digər işlər həyata keçirildiyi zaman o dəlil və sübutlar itməsin deyə o səyyahlara, xarici media nümayəndələrinə göstərilməsi effekti daşıyır. Mən düşünürəm ki, bu işlər paralel şəkildə həyata keçirilməlidir və biz burada təkcə Dağlıq Qarabağ iqtisadi zonasında turizmi yenidən dirçətmirik. Eyni zamanda ora bir Azərbaycan kimliyinin, həqiqi sahibi olan Azərbaycan kimliyini qaytarmağa çalışırıq. Yəni tikilən layihələrdə də baxırsınız ki, Şuşada məsəl üçün tikilən turizm obyektlərinin mütləq əksəriyyətində demək olar ki, Şuşaya məxsusi adlar verilir. Xarı bilbir adları verilir, Qarabağ Natavan adları verilir və yaxud da Ağdama məxsusi adlar verilir, küçələrin adları qaytarılır. Və yaxud da digər Zəngilanda məsəl üçün tikintilərdə baxa bilərsiniz ki, oradakı bütün tikinti proyektlərinin hər biri xüsusi belə deyək, məna daşıyır. Bunların hamısı informasiya xarakterlidir. Çünki biz göstərməyə çalışmalıyıq ki, dünya ictimaiyyətinə gələcəkdə ora gələcək turistlərə ki, buranın yerli sahibi bizlər olmuşuq. Sadəcə bu 30 il müddətində düşmən dediyimiz, digər bir xalq dediyimiz, monoetnik bir xalq bizim belə deyim, orada olan izlərimizi silməyə çalışır. Aydındır. Elgün Bey, baxın, çox qısa bir müddət ərzində, misal üçün, Şuşada Qarabağ və Xarı Bülbül otelləri istifadəyə verildi. Eyni zamanda Qarabağda 3 böyük hava limanının tikilməsi də təsadüfü deyildi. Bu, Füzuli, Zəngilan və Laçın hava limanları. Və təbii ki, siz bildirdiniz ki, hər bir bölgə ilə bağlı demək, müəyyən istiqamətlər təyin olun. Mənə çox maraqlı. Bax, misal üçün, Tuğ və Hadrut üçün nələri nəzərdə tutmuşsunuz və ya tutalım üçün, tutalım Şuşa və Ağdam üçün siz nələri nəzərdə tutmuşsunuz? Bir-bir istəyərdim, bax, o məqamları bir incəliyək. Sözsüz ki, ümumilikdə Qarabağda turizm infrastrukturunun qurulması əslində Qarabağın əvvəlki turizm imicinin və turizm profilinin özünə qaytarılması istiqamətindədir. Amma eyni zamanda yeni yaranmış reallıqlar, yeni hədəf bazarlarının timsalında bu işlər aparılır, hər biri ölçülərək aparılır. Xüsusilə Şuşada aparılan məsələn, infrastruktur quruluculuğu əlbəttə ki, biz başa düşürük ki, Şuşa Qarabağın belə deyim, əsas turizm mənbəyi kimi, əsas turizm cəlbedici nöqtəsi kimi iş qurulmalı olan və turistləri əsas cəlb edən olan nöqtə kimi birinci başlamaq olan deməlidir, şəhərimizdir. Və burada infrastrukturun qurulması, qayıtması eyni zamanda ətraf rayonlarının, ətraf turizm dəhlizlərinin formalaşmasına imkan yaradacaq. Eyni ilə bu, ilkin olaraq önə çıxan dəhliz, turizm dəhlizi, Zəfər yolu turizm dəhlizidir ki, bu başlayır deməli, Füzuli hava limanından və Şuşaya qədər davam edir və bunun hər iki tərəfində, radiusunda böyük turizm əraziləri formalaşmağa başlayır. Bunlar arasında birinci növbədə dediyiniz kimi Tuğ və Hadrut var. Ümumilikdə baxanda Tuğda və Hadrutda qurulacaq turizm infrastrukturu ilkin dövrdə belə deyim, oranın öz kimliyini özünə qaytarmağa xidmət edəcək və eyni zamanda oranın tarixi kimliyini qaytarmaqla bərabər turistlər üçün alternativ yeni turizm mərkəzinin formalaşdırmasına imkan verəcək. Tuğda hal-hazırda Dövlət Turizm Agentliyi həm Tuğda, həm Hadrutda Dövlət Turizm Agentliyi tərəfindən deməli, turistik ərazilər, turizm ərazilərinin layihələndirilməsi işləri aparılır. Bu, ona imkan verəcək ki, gələcəkdə Tuğ, Şuşa yolunun üzərində insanların və turistlərin dayanacağı və çox xoş bir vaxt keçirə biləcəyi bir ərazi olsun. Necə ki, bizdə bugün Lahıc var, necə ki, Baskal var. Eyni məntiqlə də biz Tuğun bərpasını əsas götürürük və sözsüz ki, burada yerli əhalinin ora qayıtması, burada məşğulluğun təmin olunması turizm vasitəsilə, ətrafda deməli, üzümçülük deməli, təsərrüfatları ilə turizmin birləşdirilməsi. Hadrutda da eyni zamanda böyük bir qəsəbə kimi Hadrutun da tez bir zamanda turizmə qazandırılması üzrə layihələndirmə işlərinə başlamışıq. Aparılan işlər plan üzrə gedir və güman edirəm ki, böyük qayıdışın çərçivəsində ən qısa zamanda Tuğ və Hadrut da bərpa olunaraq turizmə qazandırılacaq. Hörmətli tamaşaçılar, sırada video çarxımız var. Gəlin birlikdə, qonaqlarımızla birlikdə bu video çarxı izləyək, sonra yenə də müzakirəmizi davam etdirəcəyik. Azerbaijan. Five very different artists take another look at the country in their own unique style. Everywhere you look in Azerbaijan, there's another amazing view, another great character.
It just never stops. You have to take another look and then another. Baku is a city of the most amazing contrasts. Ancient and modern, crazy and chill. I need three lives to take it all in, to take another look. Guess I gotta get up on another one. I can make a grown man wanna run. I'm my way, whoa, whoa, what you say, oh, whoa. But it's the people who make it all come alive. I look at these walls and I can see when they were brand new and the people who built them and what their lives were like, and it feels just like yesterday. I can't keep up with Azerbaijan. It has so many challenges for me. Cliffs, desert, mud volcanoes, mountains, Caspian Sea. It just goes on and on. Azerbaijan is a country that excites all senses. So many textures, tastes, sounds, scents. There's so much to explore, to take another look. Müzəffər müəllim, biz bir-bir regionlara toxunuruq. Bəğələ söhbəti başlayanda Kəlbəcəri adını çəkdik. Siz orada məhz o sağlamlıq turizminə toxunduq, amma əslində Kəlbəcərin potensialı daha çoxdur. Təkcə sağlamlıq turizmindən danışsaq, yəni bu az olar. Eyni zamanda çox maraqlı bir relyefə malikdir. Məsəl üçün bir çox mütəxəssislər orada gözəl kanatların, kanat yollarının salınmasına da toxunurlar. Siz necə düşünürsünüz? Daha hansı istiqamətləri orada inkişaf etdirmək olar? Azad olunmuş bu rayonlardan ərazisinə görə ən böyük Kəlbəcərdir. Və Kəlbəcərin təbii ki, potensialı da çox böyükdür. Bir haqqa qeyd elədim ki, orada kənd yaşıl turizmini inkişaf etdirmiyorlar. Kənd yaşıl turizmini inkişaf etdirməklə həm kənd təsərrüfatı inkişaf, həm yeni iş yerləri açmıqlar. Və orada təbii kimi insanların yaşayışı üçün bütün şərait vardır. Ancaq mən bir-iki məsələni də qeyd etmək istəyirdim ki, turizmin məhz inkişafı üçün turizm obyektlərinin fəaliyyəti mühümdür. Bu nədir? Yeni otel tipləri. Biz bilirik ki, otel tipləri müxtəlif, məsələn, kurort otellər, resort otellər, kənd yaşıl turizm, o da oteldir, kənd evləri və bunlar inşa olunmalıdır. Bundan əlavə, biz tövsiyə edərdik ki, bizim assosiasiya orada hər bir rayonda turizm şirkətləri fəaliyyət göstərsin. Ağdam kimi mərkəzi bir rayonda peşə məktəbi fəaliyyət başa, məhz turizm peşə məktəbi. Necə ki, İsmaillıda, Qəbələdə, Bakı turizm peşə məktəbi fəaliyyət göstərir. Gələcək kadrların hazırlığında bu mühüm amildir. Və buna görə bunları hamısını nəzərə almaqla bir məsələni də qeyd etmək istəyirəm. Biz bayaqdan dünya ictimaiyyətinə, beynəlxalq aləmə Qarabağın deməli, yenidən bərpa olunması haqqında məlumatlar verir. Və turistləri cəlb etmək üçün hansı üsullardan istifadə etməliyik? Çap məhsullarından, video çarxlardan, bu çap məhsullarının təkcə ingilis dilində deyil, Birləşmiş Millətlər Təşkilatının əsas dilləri olan Çin, Ərəb, İspan dillərində, Cənubi Amerika, Mərkəzi Amerika, Latin Amerikası dediyimiz, hamısı demək olar ki, Braziliyadan başqa İspan dillidir. Və demək istəyir, müxtəlif dillərdə bu məlumatlar çatdırılmalıdır. Həm səfirlikləri vasitəsilə, həm diaspor təşkilatları vasitəsilə. İlk növbədə də MBD birləşmiş bizim bu keçmiş Sovet Respublikaları ilə də biz əməkdaşlığı inkişaf etdirməli. İlk növbədə təkcə Rusiyadan gələn turistlərdir, Belarusiyadan, Kazakistandan və onlara da bu dünya ictimaiyyəti deyəndə Qarabağın turizm potensialını, turizm növlərini
təbliğ və təşviq etməliyik. Bunun səbəbi ki, bütün turizm qurumları fəaliyyət göstərməlidir. Yəni, əslində çox gözəl məqamdır. Fəsələtdir, mən toxunmaq istəyirdim. Müzəffər müəllim məni qabaqladı. Məhz bax, burada turizmin inkişafı, PR-ın düzgün təşkili çox önəmli rol oynayır. Axı, bunun düzgün çatdırılması, hansı üsullardan istifadə edilməsi, bunu necə cəlb etmək üsulları. Mən istəyirdim, bax, bununla bağlı bir media nümayəndəsi kimi sən də fikir söyləyirsən. Fəxan, doğrudan bu əslində həm də müzakirəli bir mövzudur. Bu təqdim etmə və xidmət anlayışı. Məsələsində bunu ekspertlərimiz daha yaxşı bilərlər. Amma nəzərə alsaq ki, məsələn, Norveç də, məsəl üçün, Azərbaycanın oxşar cəhəti, ikimiz də iki ölkəyində neft ixrac edən ölkə olmasıdır. Məsələn, Norveçin illik turizmlə əldə elədiyi gəlir 6 milyard dollara yaxındır. Baxmayaraq ki, Norveçin ərazi olaraq, yəni coğrafi ərazi olaraq çox tutqun hava şəraiti orada hökm sürür və yağıntılı və çox tutqun hava şəraiti. Yəni turistlər üçün o qədər də əlverişli bir belə deyim, regionda yerləşmir. Amma hətta araşdırmada aparılmışdı və bildirilmişdi ki, orada Norveçdə deməli bir turistin dövlət büdcəsinə gətirdiyi gəlir 3 tona yaxın neft hasilatından əldə olunan gəlirdən bərabərdir. Yəni bu turizmin önəmini, yəni qeyri-neft sektorunda turizmin önəmini burada əks etdirən bir araşdırmadır. Mən düşünürəm ki, bizdə də müəyyən dərəcədə əslində burada bizim çox ciddi bir yəni əlverişli bir şəraitimiz var. Yəni təkcə Qarabağ iqtisadi zonası deyil, digər ərazilərimizdə də çox ciddi bir turizm potensialı var. Bunun təbliğatı və təşviqatı üçün təbii ki, ilk növbədə yəni müəllimin dediyi kimi, yəni söhbət sosial çaxların çəkilməsi, mütəmadi olaraq paylaşımların edilməsi, müxtəlif dillərdə çatdırılması ilə yanaşı, həm də önəmli olan şəxslərin, yəni turist blogerləri dediyimiz, yəni dünyanı gəzən travel blogerlər dediyimiz blogerlərin davamlı şəkildə dəvət olunmasına irəli gəlir. Məncə onların kütləsi, sosial şəbəkədə olan kütləsi bizə bu imkanı yaradacaq ki, biz istədiyimiz məlumatları çatdıraq. Elə biri mən məsəl üçün bir turist blogeri var, məsəl üçün YouTube-da mütəmadi olaraq mən onun videolarını izləyirəm və getdiyi ölkələrin hər birində sanki izlədikcə insana elə gəlir ki, sən də orada gəzmiş olursan. Və o getdiyi hər bir yerdə qonaqlamadan tutun da qidaya qədər, hər bir şeyi incəliyinə qədər detallı şəkildə aydınlanır. Mən düşünürəm ki, o turist blogerlərinin biz ölkəmizə gəlməsinə də cəlb eləməliyik. İndi bilmirəm, bu assosiasiya tərəfindən ya agentlik tərəfindən bu cəlb olunmalı, belə bir proyekt hazırlanmalı, bilmirəm, var hər halda deyə düşünürəm. Amma yəni yoxdursa da bu mütləmadi olaraq həyata keçirilməlidir. İkinci bir tərəfdən mən düşünürəm ki, məsələn, Booking saytında, məsələn, Booking beynəlxalq bir otel rezervasiya saytıdır. Məsələn, orada davamlı şəkildə istifadəçilər üçün rəy bölməsi açıqdır. Və şəxsən mən özüm də bunu qarşılaşmışam. Hansısa bir xarici ölkəyə gedəndə, bir otel seçəndə, o şəhərin haqqında məlumatlar əlavə, otel seçəndə orayla bağlı məlumatlar öyrənirəm. Mən düşünürəm ki, bizdə məsəl üçün, yəni bu şəxsi olaraq düşüncəmdir ki, bizdə orta seqment üçün otellərin sayı kifayət qədər artırılmalıdır. Məsələn, yeni qurulacaq iqtisadi zonada belə, Qarabağ iqtisadi zonası, 3 ulduzlu və 4 ulduzlu otellərin sayı kifayət qədər artmalıdır. Çünki söhbət təkcə 5 ulduzlardan getmir. Bəzi insanlar var ki, onların büdcələri ona kifayət eləmir. Yəni, əl çatanlığı həm qiymət baxımından, Bəli, yəni məncə bu daha əlverişli. Hətta Avropalı turistlərlə Ərəb ölkələri turistləri arasında fərq də bundan ibarətdir. Yəni mən belə bir araşdırma ilə rastlaşmamışam ki, Avropalı turistlər daha çox 5 ulduzlu otellərə qalırlar. Onlar daha çox hostellərdə qalırlar, mütəmadi olaraq insanların içərisində daha çox qalmağa üstünlük verirlər. Hətta xarici qonaqlar arasında elələri olur ki, məsəl üçün, kənd turizminə çox böyük üstünlük verirlər. Müzəffər müəllim onu da qeyd elədi ki, mən oteldə qalmaq istəmirəm. Mən bir kənd evini, məsəl üçün, tutub orada qalmaq istəmirəm. Hətta yaxınlarda bir gənc uşağın videosu da yayınlanmışdı. Yadınıza gəlsə, Xınalıqda. O bir blogerin yayınladığı bir görüntülərdir. Və biz o uşağı tanıdıq. Biz özümüzün əslində Xınalıqda kəşf etməli olduğumuz bir uşağı başqa bir ingilisin və yaxud da hansısa bir fransızın sinin kəşfindən seçdik. Yəni bu da əslində biz buna bu cür yanaşmalı, bu rakursdan yanaşmalıyıq. Deməli həm də biz yerli turistlər də axı nəzərə almalıyıq. Yəni məsələn o çox böyük əhəmiyyət kəsb edir. Bax Xınalıqla bağlı biz nə qədər təqdimatlar eləsək belə bir xarici blogerin gözündə və baxışında Xınalıq artıq demək olar ki onun kütləsində mən baxdım sonuncu dəfə milyona yaxın artıq izlənilib o video. Düşünün ki 1 milyona yaxın insan artıq Xınalıqla bağlı məlumatlıdır. Əgər o turist məsəl Xınalıqda gedib 5 ulduzlu otel axtarmayıb ki, yəni ən azından bir kənd evinə gedib, o kənd evində həmin uşağı bir kənd uşağını dindirib. Bəli, mən düşünürəm ki, turist üçün önəmli olan o Avropalı turistlər üçün önəmli olan o spesifikanı götürməli, psixologiyanı qavramalıyıq, ona uyğun məncə o addımları, yol xəritəsini daha düzgün qurmalıyıq. Aydın da sizin baxışınızı da bilmək istəyərdir. Əsasınız Əksələtdin fikrini. Mən burada bir yenə
Türkiyə təcrübəsindən bəhs eləmək istəyirəm. Çünki burada biz nəyin şahid oluruq? Gələn qonaqlarda ən çox bir xidmət sektoru əsasdır. Eyni zamanda da qastronomi turizminə də biz burada önəm verməliyik deyə düşünürəm. Çünki Qarabağ mətbəxi bildiyimiz kimi çox zəngindir və təamları da insanlar tərəfindən çox bəyənilir. Və turistlər arasında Beynəlxalq Turizm Təşkilatı var, UNVOTO tərəfindən aparılan araşdırmalarda hər dövr üçün müəyyən bir tendensiyalar ortaya çıxır. Pandemiya dövründən sonra, çünki pandemiyada tamamilə dünya üzrə turizm dayanmış vəziyyətdə idi və ondan sonra yeni tendensiyalarda baxırıq ki, əvvəllər insanlar daha çox dağ turizminə, daha çox çimərlik turizminə üstünlük verirdilərsə, artıq bu pandemiya dövründən sonra bu dövr dəyişir. Ən çox insanlar kənd turizminə... Bu tələbat nəyədir misal üçün? Bax, ən çox tələbat, məsələn, biz oralarda araşdırmalarına baxdıqda qastronomiya turizmi çox önə çıxır. Məsəl üçün, sanal turizm dediyimiz, yəni insanlar getmədən sadəcə bir çox eynəklər vasitəsilə onları canlı yaşamaq kimi turizmlər çox ortaya çıxır. Təbii ki, bunlar da geri qazanımlar gətirir. Eyni zamanda da mən az öncə də vurguladığım kimi Türkiyədə Konya şəhəri baxdıqda turizm cəhətdən ən çox Mevlana ilə məşhurdur. Və bunlar orada, qardaş Türkiyə orada necə bir turistləri cəlb eləyirlər? Onlar o həmən yerə getdikdə Şamdan muzələr deyilən bir yerlər var. Sanki onlar həyatdaymış kimi eyni bir şeylərlə qarşılaşır. Biz bunu həm Qarabağın həqiqətlərinin aşılanmasında tətbiq eləyə bilərik. Məsələn, Şuşada Qarabağın işğal olunması və Qarabağdan işğaldan sonraki dövrünə bağlı bir muzeylər hazırlana bilər. Amma insanlar ora daxil olduqda bir mini Şuşa şəhərinin içinə keçməlidir və orada əvvəlini sonrasını görməlidir. İndi bir məqam var. Baxın, siz Konyanı qeyd etdiniz, misal üçün Rumi ilə bağlıdır. Orada o ilk təsirat bax bundan ibarət olur təsəvvür. Amma misal üçün həqiqətən Qarabağ hər tərəflə, hər mənada zəngin bir yerdir. Elə Şuşanın özündən, adamın özündən Azərbaycanın neçə görkəmli alimi, sənətkarı, misal üçün şairləri və belə deyək də tarixi nümayəndələri, yazıçıları çıxıb bax. Onlarla da bağlı mədəni turizmin inkişafına təkan verə biləcək bir burada yerdir. Biz, turizm elə bir sahədir ki, həm bir-birinə bağlıdır, eyni zamanda da bir-birinə sərbəst şəkildədir. Və burada da eyni zamanda da yenə qayıdıram əvvəlində olduğu kimi xidmət sektoru da çox böyük önəm daşıyır. Məsələn, bayaq vurğuladılar o Xınalıqda videobloqerin yazıları. Eyni zamanda təbii ki, videobloqer hər şeyi çəkdikdə xidmət sektorunu da orada göstərir, ərazini də orada göstərir. Və burada Əfsələddin bəy də çox doğru vurğuladı. Gələn qonaqlarda bütün seqmentlər nəzərə alınmalıdır. Çünki elə insanlar var, məsələn, elə turistlər var, sadəcə çox az bir büdcə ilə səyahət eləyirlər. Yəni, onların hər biri nəzərə alınmalıdır. Eyni zamanda da turizm şirkətlərinlə bağlı, düşünürəm ki, bu barədə Dövlət Turizm Agentliyi işlər aparılır, amma daha müasir trendlərin araşdırılmasında turizm şirkətlərinə təbliğ olunmalıdır. Çünki mənim bir fevral ayında bir layihə həyata keçirdim, Azərbaycan turizminin inkişafında gənclərin rolu adlı və Türkiyədən mən mütəxəssis dəvət elədim, professor idi turizmlə bağlı və o çox böyük məqamlara toxundu. Özü də Bakı şəhərini gəzərək dedi ki, Azərbaycanın çox böyük turizm potensialı var, amma deyir, biz bura gəlib görmədən bunun reklamını ancaq Bakı şəhərində daha çox aparılır, Bakıdakı turizm obyektləri. Bunu biz regionlara artıq aparmalıyıq, regionların inkişafı üçündür. Çünki biz hal-hazırda urbanizasiya səviyyəsini, yəni şəhərləşmə prosesi sürətlə gedir və insanlar regiondan şəhərlərə doğru axınır. Amma biz regionlarda turizm inkişaf elətdirsək, eyni zamanda biz burada Bakının da yükünü azaltmış oluruq. Eyni zamanda regionlardakı insanların da rifah halının artmasına nəticələnir və dövlət büdcəsinin də artımına nəticələnir. Çünki turizm sektoru elə bir-birinə bağlı sahədir ki, məsələn, xidmət sektoru yaxşı olmasa, digər hər şey mükəmməl olsa belə biz burada turist itiririk. Yəni, Əfsələddin bəy də çox doğru vurğuladı. Bir turistin gətirdiyi gəlir, neft sənayesindən də bəlkə daha çox gətirilə bilər, bir balerindən də daha çox gətirilə bilər. Yəni, hal-hazırda baxdıqda, yəni, neftin bir bareri $80 civarındadır. Amma bir, məsələn, turist ölkəyə gəlib elə bir restoranda oturduqda, səyahət elədikdə, onun günü $100-dan çoxa başa gəlir. Yəni, bunun nə dərəcədə gəlirli bir sahə olduğu həqiqətən mükəmməldir. Sadəcə, işlərin aparılması, çünki Qarabağın
biz turizm potensialından danışdıq, amma o eyni zamanda orada hal-hazırda da mövcud olan mina terroru məsələsi var. İnsanlar bundan tam rahat şəkildə gəlməlidir. Çünki turistlərin ən çox səyahət etdiyi yerlərdə ən birinci verdiyi önəmlik həyatı sağlamlığının təhlükəsinin qorunması məsələsidir. Həyatı təhlükəsinin qorunması. Təşəkkür edirəm Talib. Biz vətəndaşlarımız arasında soru keçirmişik. Gəlin bir vətəndaşlarımızı da dinləyək. Diqqət monitora. Qarabağın turizmi, bu Şuşanın öz gözəlliyi, Kəlbəcərin isti suyusu, heç bir Avropa ölkəsindən geridə qalmır. Universitetdən səfərlər təşkil olunurdu, oranın tanışlıq üçün, oranın gözəlliklərini görmək üçün. Qarabağdakı tədbirlərdə turistlər iştirak edir, oradakı Azərbaycana məxsus adət-ənənələri görürlər, onlar da öz ölkələrində yayırlar, insanları məlumatlandırırlar. Suyu, havası, o qədər əsrarəngiz təbiəti var ki, o yer üzündə bəlkə də heç bir yerdə yoxdur. Həm idman yarışlarını keçirməsi, həm də bu festivalların keçirilməsinin hamısı turizmə hesablanmış bir işlərdir. Xarı Bülbül festivalında iştirak edən o xaricdən gələn turistlərin hamısı öz evlərinə qayıdanda, öz ölkələrinə qayıdanda o ətrafındakı insanlara, öz ölkəsində kütləvi informasiya vasitələrinə onlar məlumatlar verirlər ki, bax belə bir yer var, belə bir ölkə var, belə bir onun təbiəti var. Mənə elə gəlir ki, onlar bununla reklam edirlər və bizim gələcəkdə Qarabağımızda turist axını durmadan artacaqdır. Mən elə düşünürəm. Təbii ki, həm respublikamızın digər bölgələrində, digər rayonlarda olduğu kimi işğaldan azad olunmuş ərazilərimizin də turizm potensialı çox yüksəkdir. O Kəlbəcər rayonu, istərsə də Laçın rayonu və Qarabağımızın gözü olan bütün vətəndaşlarımızın ürəyində xüsusi yeri olan Şuşanın potensialını xüsusilə qiymətləndirmək olar. Çünki bilirsiniz ki, son dövrlərdə mütəmadi olaraq Şuşa rayonunda idman festivallar keçirilir, müxtəlif dövlət tədbirləri keçirilir. Bu həmçinin həm yerli turistlərin diqqətini cəlb etmək üçün, həm də xarici, həm turistlərin, həm investorların diqqətini Qarabağ zonasına cəlb eləyir. Biz bilirik ki, oranın turistik potensialı çox genişdir. Görünüş, digər qaynaqlarımız, hansı ki onlardan estetik xarakterli çox istifadə etməyə yararlıdır. Bizim Qarabağ heç də Avropadan geri qalmır. Turistlər gəlir ona görə ki, əlbəttə çox sərfəlidir istirahət üçün. Çox gözəl göşələrimiz var bizim. İnşallah gələcəkdə bundan da yaxşı olacaq. Azərbaycanın hər bir yeri gözəldir. Əl-əl xüsus da Qarabağ. Onun gözəlliyi odur ki, insanın gözünün qarşısında bir sonsuz mənzərə açır. Bu mənzərə də özü də hər bir addımı, hər bir onun bölgəsi, yəni müxtəlif kəndləri var. Hər bir yeri, hər bir adı tarixdir. Sorğu ilə bağlı bir qeydiniz var, yoxsa mən yəni davam edirəm. Buyurun, Talib. Reklam məsələlərini vurğuladılar. Bilirsiniz, turizmə reklam olunması insanlardan çox, ora gələn turistlərdən asılıdır. Və biz bir də bir vurğulamalıyıq ki, turist dedikdə yalnızca xaricdən gələnlər nəzərdə tutulmamalıdır. Eyni zamanda da daxili turizm məsələsi var. Yerli turizmlər məsələsi var. Və bu dəqiqə düşünürəm ki, Qarabağa gediş-gəliş təhlükəsizliyi səbəbilə yalnız icazə verilən yerlərə getmək mümkündür. Düşünürəm ki, bu ilərdə düzəldikdə, yəni mina terroru diyandıqda, biz oraları tam təmizlədikdə və oranın böyük qayıdış başladıqdan sonra daxili turizm potensialı çox güclənəcək. Artıq insanlar hal-hazırda məlumdur ki, insanlarımızın ən çox turist olaraq ziyarət elədiyi yerlər daxili turizmə nəzərən deyirəm bunu. Şimal bölgəmizdir, şimaldakı rayonlarımızdır və artıq bu tendensiya dəyişəcək və eyni zamanda Qarabağ tərəfə də yönələcəklər. Bu, daxili bazarda rəqabətlik formalaşdıracaq və rəqabətlik də formalaşdırdıqda bu insanlarda həm xidmət sektorunda, həm qiymət məsələsində çox böyük öncəlik daşıyacaq. Aydındır. Baxın, maraqlı məqama toxunduq, Əfsələddin, mina terrorunun qarşısının alınması. Ümumilikdə biz bilirik ki, ərazilərimiz hazırda minalardan təmizlənir. Amma məhz turizmin inkişafını təmin etmək üçün, təbii ki, ilk növbədə gələn qonaqların təhlükəsizliyini təmin etmək üçün, öz turistlərimizin, öz insanlarımızın təhlükəsizliyini təmin etmək üçün mütləq bax, bu minadan təmizlənmə işləri də yəqin ki, tezləşdirilməlidir. Bu isə çox böyük bir qüvvə istəyən bir sahədir, istəyən bir məqamdır. Buyurun. Bəli.
Ümumiyyətlə, dəfələrlə sosial şəbəkələrdə də bütün bu televiziyalar, radiolar vasitəsilə də yerli turistlərə də hər zaman o xatırlanır ki, Qarabağ iqtisadi zonasına qanunsuz səfərlər eləməsinlər. Çünki mina təhlükəsi hələ davam edir. Və çox təəssüflər olsun ki, əslində biz bunu dəfələrlə demişik və bir daha da bunu deyək ki, beynəlxalq ictimaiyyətin xüsusən də mina təmizləmə işində Azərbaycana dəstək olmaması burada əsas faktordur. Çünki bilirsiniz ki, təkcə Argentina ilə İngiltərə, Böyük Britaniya arasında olan adalar müharibəsində bugünə qədər hətta keçən il həmin adalarda olan minalar təmizləndi. Söhbət 50 ildən artıq olan bir bitmiş bir münaqişədən gedir, amma 50 il ərzində hələ də, yəni keçən il artıq təmizlənib, tam istifadəyə verildi əmrada. Amma buna baxmayaraq, bugün artıq bizim qarşımızda böyük bir proses dayanıb. Minaların təmizlənməsi işində əslində beynəlxalq hüququn normativlərində belə bir qanun var ki, yəni bir çox ölkələr dəstək olurlar. Amma təəssüflər olsun ki, biz hələ də bugünə qədər Azərbaycana minaların təmizlənməsi prosesində hansısa bir Avropa ölkəsinin dəstək olduğunu görmürük. Nə bilim, bir Fransanın və yaxud da İngiltərin və başqa-başqa adlı ölkələrin ki, bu təcrübəyə sahib ölkələrdir, görmürük və bu da bizim bu minaların təmizlənməsi prosesini öz başımıza həll etməyimizə gətirib çıxardır. Təbii ki, də bu çox böyük bir prosesdir. Çünki burada ən incə bir detal belə gözdən qaçırılmamalıdır. Və düşünürəm ki, əslində bizim elə qarşımızı kəsən, yəni əslində turizmdən də əlavə böyük qayıdışın da qarşısını kəsən böyük bir mənada problemlərdən biri budur. Bugün 1 milyona yaxın qaçqın və məcburi köçkünün ərazilərinə qayıda bilməməsinin də əslində böyük problem olaraq budur. Yəni indi ən çox minalar Ağdamda bilirsiniz ki, bastırılıb. Ağdam Füzuli ərazilərində ən çox minalar bastırılıb. Çünki o ərazilərdə Ohanyan səddi deyilən səddi orada əsasən qurmuşlar və bu baxımdan orada münaqişənin əsas belə deyim, minaların bastırıldığı ərazilər onlardır. Biz Ağdama səfər elədik, dəfələrlə Füzuliyə səfər elədik. Təsəvvürə gətirin ki, Şəhidlər xiyabanını belə, Ağdamın ikinci Şəhidlər xiyabanını belə minalarla bastırıblar. Bütün oradakı olan o, belə deyim, qəbirləri dağıdıb yerinə minalar bastırıblar. Yəni, burada qeyri-insani, biz yenə deyirik, burada yəni, danışarkən belə insan düşünür, həmin anlardan insanın gözünün qarşısına gəlir. Amma düşünün ki, orada əzizləri ölmüş, yaxınları ölmüş, o qəbirsanlıqlarda bastırılmış insanlar var ki, onların qəbirlərinin yerini indi minalar bastırılıb. Bu baxımdan düşünürəm ki, bu problemin həlli istiqamətində biz dəstək olmalıyıq, mütəmadi olaraq dövlətə dəstək olmalıyıq və əraziyə qeyri-qanuni səfərlərin belə deyim, edilməməsi üçün öz çağırışlarımızı davam etdirməliyik. Aydındır. Elgün müəllim, baxın, biz yenidən qayıda xidmət sektoruna, həm xidmət sektoruna biz bildirdik ki, burada bir neçə ulduzlu, yəni tək 5 ulduzlu otellərə ehtiyac olmayacaq. Lakin bununla bağlı sizin müəyyən bir planınız var, bir istiqamətiniz var. Eyni zamanda da mən istəyərdim mütləq toxunun məhz bu, burada Qarabağda turizm sahəsində çalışacaq kadrlara, kadrların hazırlanmasına. Təbii ki, Müzəffər müəllimin bununla bağlı özünün məxsusu bir fikri var, amma istəyərdim öncə bir siz təkan verəsiniz bu istiqamətə, sonra biz davam etdirərik Müzəffər müəllimlə. Ümumiyyətlə, əvvəlki çıxışlardan belə deyim də, əlavələr eləmək istəyərdim. Birinci məsələ, deməli, ilk olaraq daxil turizmdən bağlı Qarabağın deməli, potensialı çox güclüdür əlbəttə ki və Dövlət Turizm Agentliyi tərəfindən bu ilin mart ayından etibarən Şuşaya səfərlərin həyata keçirilməsi müsabiqə yolu ilə turizm şirkətləri tərəfindən belə deyim də, bu səfərlərin həyata keçirilməsi artıq reallaşıb. Bu deməkdir ki, Şuşada mövcud olan iki mehmanxanada artıq Azərbaycan vətəndaşları, 18 yaşdan yuxarı Azərbaycan vətəndaşları sərbəst şəkildə deməli, o tur paketi götürüb Şuşaya səfər edə bilərlər. Bu paketin gələcəkdə daha da genişləndirilməsi, digər rayonlara da əhatə olunması belə deyim də, gözlənilir. Amma qeyd edildiyi kimi, bugün turizmin, ora daxili turizmin ora tam əhatə eləməməsinin tək səbəbi mina təhlükəsidir. Biz mina təhlükəsi ilə bağlı konkret olaraq gələcəkdə turizm baxımından önəmli hesab elədiyimiz ərazilərin mina təmizləmə üzrə sifarişlərimizi deməli, hökumətə vermişik və bu ərazilərin bir çox hissələri artıq təmizlənib. Onlar arasında, məsələn, Kəlbəcərin İstisu qəsəbəsi, Zülfüqarlı, Xocavənddə bir çox ərazilər, Ağbulaq və Xadrutun özündə və bir çox ərazilərdə biz bu turizm potensialı hesab elədiyimiz yerlərin sifarişlərini özümüz deməli, daha öncədən plana salmışıq. Deməli, bunlar prioritetləşdirilir.
Və gələcəkdə də bu yeni belə deyim, dəhlizlər, yeni turizm marşrutları yarandıqca o istiqamətdə də o prioritet çərçivədə mina təmizləməsi prosesi aparıla bilər. Çünki bilirik ki, bugün orada infrastrukturun qurulması, kənd təsərrüfatının qayıtması, torpaqlardan səmərəli istifadə ən önəmli məsələlərdir. Ona görə də prioritet istiqamətlərdən biri təhlükəsizliklə bərabər bu torpaqların səmərəli deməli, Azərbaycan iqtisadiyyatına qazandırılmasıdır. Qaldı ki, xidmət sektoruna, ümumiyyətlə, Qarabağ bölgəsi bugün Azərbaycan digər bölgələrində olan bütün turizm növlərinin inkişaf etməsi imkanı yaradır. Bugün baxanda orada sağlamlıq turizmlə bağlı, mədəni turizmlə bağlı, tarixi, eyni zamanda qara turizm. Bugün Şuşaya səfərlərin əslində elə qara turizmdir. Çünki biz bugün hazır Şuşanı gedib görmürük həm də eyni zamanda dağıdılmış Şuşanı görürük, həm də orada erməni vandalizmini görürük. Belə birinci növbədə qara turizmdir. Paralel surətdə də biz düşünürük ki, Qarabağda qurulacaq turizm infrastrukturu hədəf bazarların və ümumiyyətlə ora gələcək turist bazarlarına uyğun şəkildə hazırlanmalıdır. Yəni, bölgə çox böyükdür. Yəni, oranın yenidən qurulması üçün konkret planlı adımlar atmaq lazımdır ki, biz zamanında, çünki bizim qarşımızda az bir müddət var və çalışmayaq ki, o dövlətin resurslarını qısa bir müddətdə səmərəli şəkildə turizmə yönləndirək. Bunun üçün də başa düşməli ki, məsələn, Kəlbəcərə isti suya kimlər gələcək? Birinci növbədə ona uyğun ulduz seçək, ona uyğun mehmanxana kateqoriyasını müəyyənləşdirək. Bu gün müəyyənləşdirməli ki, Xocavəndə Tuğa Hadruda kimlər gələcək, kimlər səfər edəcək. Yəni, daxil turizmlə bağlı, onsuz bütün Azərbaycan vətəndaşları oraya getmək istəyir. Hamı gözləyir və hamı da gedəcək. Amma eyni zamanda biz ölkəyə valyutanın gətirilməsi bizim qarşımızda əsas hədəflərdən biridir. Vurğulandı ki, bu daxili məhsulda böyük yer tutur turizm. Buna görə də ölkəyə xarici valyuta gəlməlidir. Yəni, ümumilikdə hər bir yaradılacaq turizm ərazisi, turizm və rekreasiya zonasının ümumi profili müəyyənləşdiriləndən sonra orada bütün kateqoriyalar üzrə hədəf bazarının ehtiyacı və tələbinə uyğun olaraq mehmanxanların səviyyəsi müəyyənləşdiriləcəkdir və eyni zamanda daxili turizmin imkanları nəzərə alınaraq müəyyənləşdiriləcəkdir. Bu tərəf təklif əsasında formalaşacaq olan bir prosesdir. Xidmət sektoru üçün dediyim kimi 2026-cı ilə qədər təlimlərin göstərilməsi nəzərə tutulub, hal-hazırda Şuşadakı olan mehmanxanaların işçiləri üçün, təlimçilər üçün təlim proqramı keçirilib, onlar Türkiyəyə göndərilib, bir neçə nəfər onlar orada təlimləndiriliblər ki, öz əməkdaşlarını təlimlə verə bilsinlər. Bu proses davam edəcək. Harada ki, yeni mehmanxanlar yarandıqca Dövlət Turizm Agentliyinin dəstəyi ilə orada yerli əhalinin cəlb olunması çərçivəsində təlimlərin keçirilməsi nəzərə tutulub. Çox gözəl son dəqiqələrimizdir verilişimiz. Müzəffər müəllim, baxın, biz verilişdən öncə sizinlə kadr potensialından danışdıq və siz bayaq çox gözəl bir məqamı qeyd etdiniz ki, çox gözəl olar ki, məhz işğaldan azad olunmuş o ərazilərdə turizm inkişafı istiqamətində, misal ki, hər bir ərazidə, hər bir regionda peşə məktəbləri, turizm üzrə peşə məktəbləri fəaliyyət göstərilsin, təşkil edilsin. Ümumilikdə çalışacaq kadrlarla bağlı potensialımız varmı? Çünki bu proseslərlə bərabər mütləq çalışacaq kadrlar da hazırlamaq lazımdır. Necə düşünürsünüz? Bununla bağlı sizin fikrinizi bilmək istəyirəm. Mən demədim hər rayonda peşə məktəbi, hər rayonda turizm şirkəti. Aha, bəli. Bu bir, olsa daha məqsədə uyğun. Bəli. Bir məsələni qeyd etmək istəyirəm ki, bildiyiniz kimi artıq İki beynəlxalq hava limanı artıq tikilib qutarıb, üçüncü də qutarır. Bəli. Beynəlxalq hava limanlarının tikilişi onu göstərir ki, gələcəkdə həmin ərazilər, həm Qarabağ, həm Şərqi Zəngəzur ərazisi minalardan təmizlənəcək. Və indidən artıq bilinir ki, bir çox beynəlxalq tədbirlər də bizim proqnozlara görə məhz həmin ərazilərdə keçiriləcək. Və ona görə də orada beynəlxalq hava limanları da inşa olunub. Bu yaxınlarda siz bildiniz ki, sürət qatarı Qəbələ rayonuna gedmiş. Həmin sürət qatarları da inşallah dəmir yolların mütəxəssisləri tərəfindən Qarabağ zonasına da inşa olunsa daha yaxşı olar. Çünki turizmdə nəqliyyat mühüm amildir. Bir məsələni yoldaşlar çox düzgün buyurdular ki, turizm iqtisadiyyatının lokomotividir və daha çox gəlir. Amma eyni zamanda turizm ölkənin mənəviyyatını, ölkənin incəsənətini, mədəniyyətini, tarixini dünyaya çatdıran nədir? Bir amildir. Bəli. Bunu da yaddan çıxarmaq lazımdır. Yəni, bu iki amil həm gəlir gətirir, həm ölkəni tanıtdırır bütün dünyada. Mən inanıram ki,
tez bir zamanda həmin ərazilər minalardan təmizlənəcək. Orada bir sıra rayonlarda imkan varsa, mən Ağdamı dedim, əgər imkan varsa iki rayonda həmin peşələri, turizm peşələrini, təlimini, treninglərini keçirmək üçün yerli əhalini məhz gələcəkdə tikilən otellərə və turizm şirkətlərinə cəlb etmək üçün kadrlar hazırlamaq lazımdır. Özü də necə kadrlar? Yüksək səviyyədə. Əgər biz beynəlxalq səviyyədə qonaqlar da qəbul edirik, bizim öz daxili turizmləri də qəbul edirik, biz daxili turistlərimizə də yüksək səviyyədə xidmət göstərməliyik, ona görə o kadrları hazırlamalıyıq. Bir şey də qeyd edim ki, 2020-2021-ci illərdə 2 il baş verən pandemiya məsələsindən sonra bildiyiniz kimi ölkədə daxili turizmin çəkisi artmışdı. Bəli. Getmə turizmlə, gəlmə turizmlə əlaqədar daha çox daxili turizm. Təbii ki, həmin daxili turizmin ildən ilə artacaqdır. Bizim yenə təhlillər nəyə görə? Dünyada baş verən hadisələrə görə. Onları daha xırdalamaq istəmirəm. Dünyada baş verən müharibələr, müxtəlif iqtisadi məsələlər, hərbi məsələlər və s. Və ona görə o daxili turizmini inkişaf etdirməklə gələcəkdə Qarabağ və Şərqi Zəngəzur ərazisində də bunu bir təbliğ və təşviq edəcək. Təşəkkür edirəm. Ümumilikdə, yəni Qarabağda turizmin inkişafı ilə bağlı anladığımız kimi planlar çox genişdir və inanıram ki, bir müddətdən sonra məhz iqtisadi inkişafın qabaqcıl aparıcı sahələrindən birinə çevriləcək Qarabağda turizmin inkişafı. Salamat qalın.